Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünlərim soba listində jülyen hazırlayacağım. Bunun üçün bizə göbələk lazımdır. 2 kilo mən göbələk götürmüşəm. Sonra bizə lazımdır toyuğun filesi qaynatmışam. 1 kilo toyuğun filesidir. 5 ədəd soğanı dolğamışam. Sonra bizə mozzarella pendiri lazımdır və qaymaq lazımdır. İndi hələ ki bunları əvvəlcə göbələklərimizi yuyub təmizləmişəm. İndi bunları doğruyuram. Artıq göbələyimizi doğradım. Göbələyimiz hazırdır. Toyuğumuzun ətini də, filemizi də bu şəkildə didmişəm. Doğru edə bilərsiniz. Mən belə xoşlayıram. Belə daha çox dadlı olur. İndi keçirib buna bir kənara qoyub soğanımızı yağ soğanla qovurmağa. Deməli, göbələyimizi, jülyenimizi hazırlamaq üçün əvvəlcə soğanı tavamıza əlavə etmişəm. Soğanımız yağla bir yerdə qızarmalıdır. Karamel rəngini alana kimi soğanımız qızarmalıdır. Artıq soğanımız qovrulur. Sonra biz ətimizi, toyuğun ətini əlavə edirik. Toyuğun ətinlə də soğanımız bir yerdə yəkən qovrulur. Ətimiz də soğanla qovrulandan sonra göbələyimizi əlavə edirik. Göbələyimiz də bitir. Artıq göbələyimi də əlavə elədim qazanımızın içərisinə. Mənim qazanım dar olduğu üçün başqa bir büyük qazana boşaltdım. Göbələklərimiz çoxuydu. İndi göbələklərimiz burada özünün suyu çıxır. Ağzını örtmürəm, çünki göbələk su verəndir. Göbələk öz suyunda bunlar bir yerdə pişsinlər. Sonra nə edəcəyimi sizlərə göstərəcəm. Artıq göbələklərimiz pişirlər. Mən buna duz əlavə edirəm. Əzizləyicilər, artıq göbələyimiz öz suyunda soğanla bir yerdə pişirlər. Deməli, gördünüz ki, bizim xeylaq nə qədər göbələyimiz var idi. Çox görsənirdi. Ancaq indi o boyda göbələkdən görürsünüz, azalıb. Suyuna da baxın, özünün suyu çıxır göbələyin. Öz suyu çəkilənə kimi bu burada pişməlidir. Təmiz suyu çəkilsin. Ağzını da örtmürəm. Ondan sonra bunun necə edəcəyimi sizə göstərəcəm. Artıq göbələyimizin suyu çəkilibdir. İndi isə qaymaq əlavə edirəm. Qaymaqla da qaynayır. Pişir biraz. Bir 10 dəqiqədə qaymaqla pişəndən sonra altını keçirdik. Sobamıza yerləşdirəcəyik. Pişməyə. İndi biraz da bundan pişsin. Sizə göstərəcəm ki, necə edirik. Əzizləyicilər, artıq göbələyimiz qaymaqla da pişəndən sonra sobanın listinə əlavə edirəm. Göbələklərimizi yayırıq. Əzizləyicilər, bizim 2 dənə belə böyük list, soba listindən bir jülyenimiz alındı. İndi bunları yaydıqdan sonra üzərinə holland pendiri rəndəliyirik. Holland pendirini də hər iki tuxovqanın listinə əlavə etdikdən sonra görürsünüz, bunu yerləşdiririk sobamıza. Sobamızda holland pendirlərindən bir yerdə 15 dəqiqədə burada pişir. Artıq jülyenlərimiz hazırdır. Bizim 2 dənə böyük list, soba listindən bir jülyenimiz alındı.
çok lezzetlidir. Pendirler de üstlerinde çok geçen gerifti. Sizler de hazırlayın. İndi ise kesim görünecek. İndi ise jülyenimizi doğrayaq. Artık jülyenimiz hazırdır. Bakabilirsiniz. Serviz etdim. Çok lezzetli, güzel jülyenimiz alındı. Eğer beğendinizsə sizler de hazırlayın. Kanalımıza destek olmağı unutmayın.